Nikos Ayağı adı ilə tanınan bloger Nicat Şakirlinin törətdiyi yol nəqliyyat hadisəsinin görüntüləri yayılıb, hadisənin baş vermə anı təhlükəsizlik kamerasına düşüb. Qeyd edək ki, bugün saat 01 radələrində paytaxtın Nizami rayonu Heydəliyev prospektində 1993-cü il təvəllüdlü Nicat Nafisoğlu Şakirlinin idarə etdiyi Porsche markalı 10GR005 dövlət qeydiyyat nişanlı avtomobili qarşıdan gedən Ramiz Vəloğlu Ayvazovun idarə etdiyi Scania markalı yük avtomobilinə vurub. Qəza nəticəsində Nicat Şakirlinin sərnişini Gəncə şəhər sakini 1996-cı il təvəllüdlü Ruslan Şahinoğlu Məmmədov hadisə yerində həyatını itirib. Sürücü isə xəstəxanaya yerləşdirilib. Hadisə yerinə dövlət yol polis əməkdaşları və digər aidiyyət qurumlarının əməkdaşları cəlb olunub. Qəza nəticəsində zərər çəkmiş şəxslər, eləcə də yolda hərəkətin bərpası ilə bağlı zəruri tədbirlər görülüb. Baş Dövlət Yol Polis İdarəsindən bildirilib ki, faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi açılıb, araşdırma aparılır.